Salam dostlar, necəsiz? İnşallah yaxşısınız. Biz də şükür yaxşıyıq. Həm dağılışdı. Ayşel baseyinə, ayan məktəbəm və mən tək qaldım evləri biraz ərcəstirdim, yığışdırdım. Yəni otaqlar, yerlər yığıldı. Eee və gəldim koxnoya, yemək bişirməyə. Günəngələr o ev toyuğu. Bunu bişirəcəm. Eee sovuz onu e, dünən demişdim deyəsən. Sterəm onu yağa sovsun edim. Yarısını bir yanası çıxılacaq. Yarısını saxlayaram sonra qızartmam. qızartma. Qısartma deyəndə belə soğanla belə çırtdıma kimi ev toyuğu belə şirələrə yaxşıdır. <laughs> Məgəzim toyuğa düz hətta pastana yeməsəydi amma həqiqətən də bir müddətdən sonra re, onu da elə yeyə bilməz. Yəni mən özüm şüştüm xalıya. Əlmişdilə olmuşdur. ləsinə qalan tükləri elə bir-bir çıxı çıxar baxaq onu ayırdım. Sobza belə çox hissəsini, kürək hissəsini qoydum. İndi mənim pişim suyu az qaldı. İndi belə yaxşıdır. Burada da biraz ət qoydum, qaynasın. Balaza-balaza doğradım. Hazır salatdıq tələb etməliyəm. Bu da dünənçi yeməkdən qalıbdı. Bunu isnam içirəm. Zəytinə seyə bilmirəm, yeyən. Nəzər də başlayacam. Bir az istəyirəm e, İrəvan çətəhsə hazırlayım. Da normal cəvizli hazırlayacam. Yəni masla yox, cəvizli çətə. E, Bir az kurabiə eləmək istəyirəm. E, çoxdan hamının gözlədiyi qonaqlarım gəlir ə Allah qoysa o, Moskvada olan böyükləri səhərsiz bunu izləyəndə yəqin ki, o bizdə olmuş olacaqlar. Səhər gələcəklər. Məndə kremli məsələn, tort bişirirdim, nə endirdim, heç vaq yemirdilər. İndi otpağlarda tanış oldu yenə deyir bizə kurabiya bişir. Mən kurabiya sevirəm, belə quru şeylər sevirəm. Ona görə də yəni yenə deyənlər çıxacaq ki, ə, qonaq qarşılayırsan, kurabiya bişirirsən, peçenye bişirirsən. Hətta çünki qonaqlarımın özləri çox şirniyyət belə həddən artıq belə şeyləri yemirlər, kremli tortlara çox hoştandılar. Ona görə də mən də şirniyyət kimi çayışmaya dediyim kimi çatə bişirəcəm, şey bişirəcəm, kurabiya yeyəcəm ə o çatanı istirəm məsələn çeylə qabartma tozusu ilə çağa adam eləyir. Mən drojlu xəmirnən istirəm eləyəm. Drojlu xəmir eləyirsən, amma mayalandırmırsan, onda belə xırtxırt -xırt olur, xoşma gəlir. İndi baxaram, bəlkə kefimə təsirsə yarzını qabartmalı eləyərəm, yarısını drojda eləyərəm. Amma niyə isə mən onu xırtxırt xoşlayıram. -xırt elə qəşəngcə olur əliyəncə durwajdaydı. Çox vaq paxlavanı məsələn bişirirdi. Paxlava xəmir artıq qalırdı. Onla bişirirdi. Çox qəşəng olurdu. Yəni o gündür mən də heylə bişirətəm. Hə. Servizi çəkdim. Bilmirəm burada bir 2 stəkan var, ya stəkan yarım var. Biz də gözə yarını, yəni pesox tökəm. Pesox qaldı ki, şir olur. Belə ərir, axır kənarlara. Bir paçqan qoyayım. qovan qovanlarla. Buçtənər də dursun. İndi birazdan xəmrimi yoğuradan qoymuşam. Burda hardasa 80, 180, hər ikisinin də başından birisi istifadə olunmuşdu çərlələr. Bir hələsin 80 qramın çıxsa, bura da elə əlavə eləsək, yəqin ki tə, təxmini bir 400 qram var burada. Un. Oy, oh, un deyirəm. Bir 400 qram yağ var. Artıqdır belə qatar edirəm. Ə e, ağız dadı bir dür əldə endə kimsə bunu axtarılıb reseptə axtarırşı e, yumuşaq olsun əksinə xırxırd olmasın. Amma mən belə farsdası 4 stəkan tökdüm belə 5 stəkan 4 stəkan yarım olsun. Nə əlbəttə o macə eləyəcəm. Mən bir yarım stacan da, eləlikçi toplamda 5 stacan un tökmüş oldum. Gözümə onun az gəldiyi içində <laughs> yağ unundan çox oldu. Mən umacımı iki yerə ayırdım. Buna biraz azdı, bu biraz artıqdı. Ə e, iki xəmir eləmək qərarına gəldim. Birini drojla, bəli, soda ilə də ola bilərdi eləyə bilər. Bəlkə indi məsə soda vuraq da yarım paçka qabartma tozu var. Onu vuracam. Buna vanil. Bunu da vanil ilə duruş. Sonra yarım çay kaşın qatıq. Yəni bu duruzunu mənəcə bir az süddə ya suda belə isladıb tökmək olardı. Yəhiliyim. Yeah, qar paçkağsını tökdüm hardasam. Hərəsinin içlə bir belə yarım çay qaşığı duz. Hər çay qaşığından az daha çox. Da Sonra bunun içinə də bir çay qaşığı kesoğatın. Qarışdıraq. Bu reseptlərin həmçinin yene həmçinin hər şey kimi hər şey içimi özünə özəl. 1 2 3 çay qaşığıdan e, ə, бена. Ay, qarışıq oldu. Nədir? 1 çay qaşığı, 1 xörək qaşığı və ya yani 2 xörək qaşığı pezolatın içərinə. Prostakə xəmiri dadlandırır. Xəmirimi mayalandırmayacam. Yəni deyəsiz bəlkə mayalı xəmir olacaq. Yəni mayalandırılmış yox. Elə ona görə bir balaca süddə atdım. Xəmirimi yoğurub, xəmiri yoğuran kimi də bişirməyə başlayacam. budum fərqlənsin diye neyse, bir ya gecə, ya bir kaynay, nəsə bir işarə qoymalıyam üstünə. Ya keçə, ya bil kaina, ya nə isə bir deşik mi, zıx mı, nəsə bir şey ataram. Bunlar indi durunculardı, eləyirəm. Bucaqüri e, fərqlənsin benim iki sene arasında ki fərqi. Xəmiri yoğurub bitirəndən sonra mamamdan soruşdum. Nə bunun xırdıldığının səbəbi in, yadıma mam, deyən nəzərə yadıma düşdü sirkə, biraz sirkə vurulur içə. O qəşəng xırxır telləyir. Yəni ki bu durocu da xırxır olmaya bilər. Həm də qatıq var axitsində, qatıq da bir az uşağ eləyir xəmirə. Biraz yox xeyrəmi uşağ eləyir. Bu qabartma tozlu xəmiri pis deyirəm sirkə qatam. Bir də hazır xəmirinizi sirçə qasını növər. Yenə lamiyə firarda. Mən elədiklərimi eləməyəm. <laughs> Məsəcə öz enerjimi elədiləməyəm. Ağırda deyəcəm sizə. Qabartma tozu da soda yerinə girər. Belə hamsi ürünü tamamlayacaq. Alma sirkesi atdım bu arada. Xəmir də ki pambıq kimidir. Sirkəni isfalan da yoxdur. Maraqlı gəlsə yer. Bunlarda görsənir üç şirkəstim. Onlar öz-belə bir, çətir götürürsə. Mum dedə soda, sirçə, belə burulmuşlar, ona görə də xırxır dolmuş. İndi bunlar pişti, çıxdı təzə, bayaqları bişənlər baxın. Ə, tez o dəqiqə xəmir yoğuran kimi qoydum bunları belə qaldı. Baxın, bunlar da bu bir silah hazırlayana kimi biraz dincəldiklər üçün bunlar da mayalı xəmirdir. Bunlar jə bir az köpüşdəniblər. İndi soyuyanda bilmirəm, frost yarışı olar, olmaz. Bunlar da bu bir sirkəli xəmirdir. Onu sizə demək istəyirəm ki, düzdür, burada biraz yenə az qızaranlar var, amma o tutçu du duxfğamı söktüm, yudumə. O pərin olan yerini aftyorkanə mən açdım. Onlar boş idi sonra möhkəm avrat avratla bağlayanda möhkəm belə sıxdım. Qəşəbə bağladım. Deyirəm bəlkə o dəmir tam oturubdur deyə. Üzə istiliyi yaxşı verir. Görünə baxın bu tərəfdə normal ağ bağ olur. İndi çox qəşəq qızarıbdır. Düzdür, bir az bunlar az qızarıb, amma yenə də qızarıblar hamısı. Mən bir müddətdən sonra desən çəkmədim heçnə mən belə kurabiyələr bişirdim. Bunların hamısının yarısını qoydum mozernikə. Yarısını deyəndə yəni hərəsindən biraz bir paket doldurdum, qarışıq qoydum mozernikə. Çünki gördüyünüz kimi çoxdur. Səhr qonaqlarım yeməyəcəcək kurabiya komasa. <laughs> Bunlar belə. E, bu qabartma tozlu soyyandan sonra prob elədim. E, xırt xırt ə e, oldu. Yəni sirçə təsir elədi. Bayaq yumuşaq idi. Başa düşə bilmədim. Yəni o isti idi. Başa düşə bilmədim. Bunların da yenə dronjdoların içi yumuşaq, üstü e, qurudu, qəşətdir. Yəni ikisinin də ayrı deyə bilmirəm. Hərəsinin öz e, gözəlliyi var. <laughs> yəni hansını eləsəs, ikisinin də məzələrini görürəm. Ağızları da təbii olaraq fərqlidir. Hərən bir cür e, zövqü var. Bunlar kurabiyələr necədir? Hamısı eyni xəmirdəndir? Yox, hamısı eyni deyil. Biraz oxşayandır. Bunların bir az tərkibində qatıq var. E, Qoycurun, hə, bunlar da var. Bunlar da sax onlandıda da yəldimi olar ki, sayda saxamışam. Buna birisini hə, çox səhpişəm, ya basdırmışam. Bu fərqlidir. E, bunda qatıq balığı yoxdur. Kurabi xəmirdir. Buna cəviz qatmışam, səkilmiş. Bunları da belə ortasına batırmışam, sadə, sadəcə yumurta yoğudu idi. Bir də yumurta qırmaq istəmədim. Sarı çöklü suyu belə şey elədim, barmağımla belə vurdum. Üstünə bir az e, sarı ləkə üstün deyə. Yəni bu qədər burada da başlamışam. Salat hazırlayıram. Yumurtanalar qaynar orada bişir. Bunu doğrayana kimi o bişirəcək. bunu axşamdan eləməyimin səbəbi səhər Orxan işə gedəcək. İstəyirəm Orxan işinə də qoyum. Beləcə mayonezini, yəni qatını, tirazını götürərəm, Orxan üçün qataram. Qalanı da saxlayıram, səhər qataram mayonezini. restrimə nə qoxur. Saatımın hamısını doğradım. İçinə lazım olan hər xiyar turşusu vurmadım. Turşuları <laughs> da gətdim <laughs> kladovkadan. Nəsə açdım, biraz belə turşu idi, biraz da yumuşaq idi. Atdım, dedim qarant olsun, xara falan olar, nəsə zəhər verir elə. İndi gedib bir də başqasını gətməyə ərildim. Kladovkadan düzünsəm Nə səçi, xiyar turşusu olmayacaq bunun içində. Soğan da soyduq, qatdıq. Gəldim dünən yuduğun paltarları ütüləməyə. Çünki <laughs> qonağım gələnə kimi <cüm, gülüyor> hər işimi qutarım, patallar nəmdəsin də. Əsində. Yəni elə də e, ütülənəsi halları yoxdur, amma nəm-nəm də ütüləyəcəm, asacam, sonra qurusunlar, e, atoprenin ağa üstünə zənnə qoyacağam nəmləri. Ki səhər işim qalmasın. Qonaq gələndə məni bilirsiz də, tanıyanlar o tanıyır. Mən qonaq gələnə kimi, bir də qonaq gedəndən sonra, mən qonaq olanda Rahat-rahat oturub qonaqla deyib gülməyə xoşlayıram. Yəni iş görməyə xoşlanıram. Nə? Kain, ş. Kain, ş. O, o, o. Üçü yeməli, çox səmimi, çox nəzakətli oğlan. Bez vadi i bez. Yaxşı biz çaydan oxusun, mən pantallarımı ütüləyəm, sizlər də sağollaşın. İnşallah səhət ox maraqlı video ilə qarşınızda olacam. Qaçırtmayın, səhərçi olacaq. Bizəram hamınız çox səbrsizliyi ilə, el barlaçın ayı gözləyirdiz. Uşaq da səh çox maraqlıdır. Allah qoysa səhr uşaqları tanış olarsınız. Qaçırmayın vloglarımı. Bu aralar sizin üçün maraqlı vloglar ola bilər. Abunə olmayanlar da abunə olsun. Bildirimləri açsın ki, hər vlogumdan da xəbərdar olsun. Burada da yadıma düşmüşəm məndə deyim. Sağ olun.